Nəsə demək istəyirsən? Hə, mənim deyəcəyim çoxdur. Mən bayaqdan danışmışam ki, maşallah hamınız danışırsınız. Mən hələ danışmamışam. İstəyirəm Elnur bəyə gəldə ürək sözlərini desinlər. Bayaqdan ürəklərində qalıb sözləri, fikirləri. Narınç xanım da, Elnur bəy də. Onların işini də elə çox istəyirəm ki. Çox xoş olar hamımıza onların fikirlərini eşitmək. Buyurun. Minnətdarım, biz də Dünya Azərbaycanlıların Əmrəlik Günü münasibəti ilə bütün dünya azərbaycanlılarını təbrik edirik və əmin amanlıq arzulayırıq, həmrəy olmalarını arzulayırıq və ailələrdə səadət arzulayırıq və arzulayıram ki, üzümüzə gələn 2015-ci il bizim üçün, xalqımız üçün uğurlu bir il olsun və bütün insanlara dünən də qeyd elədim. Psixi sağlamlıq və təhlükəsizlik arzulayıram. Belə olan təqdirdə düşünürəm ki, bizim hər bir həyatımız da firavan olacaq. Sağ olasın. Elnur müəllim artıq bizim ailəcə ürək sözümüzü vurğuladı. Mən də təbrik edirəm öz növbəmdə və doğrudan da bu uzun müddətdir biz bir yerdə çalışırıq və bugün son günümüzü, ilimizin son buraxılışını da çox möhtəşəm keçirdik və İlhama xanımın musiqilərini dinləyə-dinləyə onunla bir səhnəni, bir burada otura-otura gəncliyimə qayıtdım. Biz də o gənclərdəni, bu musiqilərdən, bu mahnılarla böyüyən gəncləri və o vaxtda heç naşnik yox idi. Mikrofona qulağımızı qoyub qulaq asırdıq. Onları xatırladım və çox gözəl hisslər idi. Siz neçə illərdən danışırsınız? Elə çox uzaq keçmişdir. Mən də cavanam. Mən də cavanam. Harda qulağı dirib qulaq asmaq? Doğrudan da bəlkə xatırlayır. Yəni hamı xatırlayır. 10 ildir.